Salam, hər vaxtınız xeyir olsun. Mən Sadova Məhəbbət, Azərbaycan dili və ədəbiyyat müəllimiyəm. YouTube kanalımda da məhz sizlər üçün həm Azərbaycan dilinə, həm də ədəbiyyata aid video izahlar çəkib paylaşıram. Bugünkü video izahımız qoşma mövzusuna aid olacaq. Azərbaycan dili DİM, yəni Dövlət İmtahan Mərkəzinin Azərbaycan dili testi olan, deməli, test kitabçasından qoşmaya aid olan testlərin video izahını sizlər üçün çəkirəm. Lakin dərsin izahına keçməzdən əvvəl kanalıma abunə olub, videoları bəyənərək rəy bölməsində fikirlərinizi yazmağı unutmayın. İndi isə keçək dərsin izahına. Test 1. Cümlələrin birində qoşma işlənməmişdir. Biz bilirik ki, qoşma söz, deməli, ismin adlıq, yiyəlik, yönlük və çıxışlıq hallarından birinə qoşularaq müəyyən məna açaları yaradır. A variantında xatirə tək. Tək sözə bitişik yazılanda biz bilirdik ki, qoşma olur. B variantında yağışdan sonra. Sonra zaman mənası bildirən qoşmadır və çıxışlıq hala qoşulub. C variantı, səndən başqa dostum yoxdur. Səndən başqa, yenə başqa fərqləndirmə mənası bildirən qoşmadır. Çıxışlıq hala qoşulub. D, Kamil çantasının ağzını iplə bağlayırdı. İplə nə ilə sualına cavab verir? L, burada şəkilçiləşmiş qoşmadır. Birgəli vasitə alət bildirir. Y variantı, arxı tullan, sonra afərindir. Burada sonra sözü işlənib, lakin sonra burada qoşma deyil, müstəqil zərf kimi işlənmişdir. Cavabımız Y variantı. 2. Cümlələrin birində qoşma işlənmişdir. Deməli, D variantıdır. İzah eləyirəm. Nöqtələr, virgüllər nə qədər desən, saxta nidalarla dolub kitablar. Nidalarla sözündə sözün kökü nidalar, cəm şəkilçisi. La isə şəkilçiləşmiş qoşmadır, birgəli vasitə alət bildirir. Sual verdikdə nidalarla dolub. Nə ilə dolub? Biz bilirik ki, birgəli vasitə alət bildirən ilə qoşması kim ilə, nə ilə, hara ilə suallarından birinə cavab verir. Məhz nidalarla sözdə nə ilə sualına cavab verdiyinə görə qoşmadır. Üçüncü test, yəni cavabımız D variantı idi. Üçüncü test, cümlələrin birində qoşma işlənmişdim. Y variantına baxaq, hər gün gəlib mənimlə görüşərdi. Yenə mənim ilə, yəni kim ilə sualına cavab verir. L birgəlik mənası bildirən qoşmadır. Dördüncü test, çıxışlıq halda olan sözlərə qoşula bilən qoşma hansıdır? Özündən əvvəl çıxışlıq hal artıraraq rahatlıqla tapa bilərik. Məsələn, səndən əvvəl. Əvvəl qoşması səndən çıxışlıq hala qoşula bilir. Cavabımız Y variantı. 5-ci test. Çıxışlıq halda olan sözlərə qoşula bilən qoşma hansıdır? Bəri qoşması. Məsələn, səndən, səndən bəri. Məsələn, hadisədən bəri onu görməmişəm. Çıxışlıq hala qoşulub yenə də. 6-cı test. Sözə qoşularaq məsafə mənası bildirən qoşmaları istəyir bizdən. C variantı. Can kimi dək. Məsələn, evə can, evə kimi, evə dək məsafə bildirir. 7-ci test. Sözə qoşulara zaman mənası yaradan qoşmaları istəyir. Deməli, bəri, qabaq, sonra. Səndən bəri, səndən qabaq, səndən sonra. Nə zaman suallarına cavab verir, zaman anlayışı yaradıb. 8-ci test. Məktəbi bitirənə qədər mənimlə eyni partada oturmuşdu. Məktəbi bitirənə qədər, bitirənə qədər. Yönlük hala qoşulduğuna görə qədər qoşması, məsafə mənası bildirir. Mənimlə, deməli, mənim ilə, yəni kiminlə? Kim ilə sualına cavab verinə görə yenə də burada birgəlik mənası bildirən qoşma işlənmişdir. Köməkçi nöqsələrini istəyir. Hər ikisi qoşmadır. Cavabımız A variantı. 9. İlə hansı cümlədə qoşma kimi işlənib? Y variantına baxaq. Qonaqları dağ yolu ilə gətirmişlər. Dağ yolu ilə, hara ilə? Hara ilə sualına cavab verinə görə burada ilə qoşma vəzifəsində işlənib. Məsələn, D variantı da çaşdıra bilər. Ana ilə bala qoşa gedirdi. Kim ilə deyə bilirik. Amma biz iləni və ilə əvəz etdiyimizə görə burada ilə bağlayıcıdır. Yəni, ona görə cavabımız Y variantı olur. 10. Qoşma işlənmiş cümləni müəyyən edin. Deməli, D variantına baxaq. Sən çıxdın qarşıma duzla çörəklə. Nə ilə? Duzla, nə ilə? Çörəklə. 11-ci test. 10-cu testdə cavabımız D variantı. 11-ci test. Qoşma işlənmiş cümlədir. Aysel telefonla danışırdı. B variantı. Nə ilə danışırdı telefonla? 12-ci test. Doğru sözünün qoşma kimi işləndiyi cümləni müəyyən edin. Yönlük hala qoşularsa, istiqamət mənası bildirərsə, burada qoşma kimi işlənir. Yəni, B variantı. Uşaq anasına doğru can atırdı. Kimə doğru? Anasına doğru yönlük hala qoşulub.
13. test. Kimi qoşması, tək qoşması sinonimi olduqda ismin hansı hallarında olan sözlə işlənir? Məsələn, sənin kimi, sənin tək. Burada sinonimdir. Yiyərik halından işlənir. Bir də anam kimi, anam tək. Adlıq halından işlənir. Yəni A variantı. 14. test. Hansı cümlədə ilə qoşma kimi işlənib? Kim ilə, nə ilə, hara ilə sualına cavab verdiyi halda cavabımız ona görə B variantı. Şəkil fırça ilə çəkilib. Nə ilə çəkilib? Fırça ilə B variantı. 15-ci test. Hansı qoşmalar sözə bitişik yazılır? Əvvəlində defs olan qoşmaları seçir. Yəni şəkilçiləşmiş qoşmalar. Ona görə də cavabımız ca, dək, can. Yəni 3, 4, 5, B variantı. 16. Məlik iclasdan sonra evinə dək piyada getdi. İclasdan sonra nə zaman? Sonra çıxışı kala qoşulan zaman mənası bildirən qoşmadır. Evinə dək yönlü kala qoşulan məsafə mənası bildirən qoşmadır. Yəni zaman və məsafə A variantı. 17-ci test. Mən dərsdən sonra evə dək piyada getdim. Yenə dərsdən sonra nə zaman? Zaman mənası bildirir. Evə dək, yəni evə kimi məsafə mənası bildirən qoşmadır. Cavabımız B variantı. 18. Başqa, qeyri, savayı, özgə qoşmaları hansı növünə aiddir? Qoşmaları hansı məna növündədir və hansı halda olan sözlərə qoşulur? Səndən başqa, səndən qeyri, səndən savayı, səndən özgə. Görürsünüz, çıxışlı qala qoşulur və bunlar fərqləndirmə mənası bildirən qoşmalardır. Cavabımız A variantı. 19-cu test. Sarı tərəf doğru qoşmaları hansı məna növünə aiddir və hansı halda olan sözlərə qoşulur? Baxaq, məsələn, deyirəm evə sarı, evə tərəf, evə doğru. Yönlü kala qoşuldu və istiqamət bildirən qoşmalardır. A variantı. 20-ci test. Kimi qoşması tək qoşmasının sinonim olduqda hansı halda olan sözünə işlədilir və hansı mənanı bildirir? Məsələn, deyirəm sənin kimi, sənin tək, yiyərik hala qoşuldu. Anam kimi, anam tək, adlıq hala qoşuldu. Yəni bunlar adlıq və yiyərik hala qoşulan bənzətmə mənası bildirən qoşmalarda cavabda adlıq yoxdur. Ona görə biz yiyəliyi götürürük. D variantı. Ümumiyyətlə biz bilirik ki, adlıq və yiyəlik hala qoşulan qoşmalar demək olar ki, həmişə eynili təşkil edir. Yəni adlığa qoşulan yiyəliyə də qoşula bilir. Sadəcə üzrə qoşması istisna idi ki, üzrə qoşması yiyəlik halından işlənmir, sırf adlıq halından işlənir. 21-ci test kimi qoşması dək qoşmasının sinonimi olduqda hansı halda olan sözə qoşulur və hansı mənanı bildirir? Məsələn, evə kimi, evə dək yönlü hala qoşulur və məsafə bildirir. Cavabımız hansıdır? Yönlü hal məsafə Y variantı. 22-ci test. Bu qoşmalardan biri ədat kimi işlənə bilir. Bu ca qoşmasıdır. Məsələn, yol boyunca ağaclar əkilmişdi. Yol boyu ilə yəni. Burada qoşmadır, amma deyirəm ki, məsələn, yaxşıca qızdı. Burada əlamət bildirən sözə artırılır və ədat olur. B variantı. 23. Bəri, ötürü, sarı, tərəf. İsmin hansı hallarında olan sözlərinə qoşulur? Məsələn, səndən bəri çıxışlıq hala qoşulur. Sənə tərəf, sənə sarı, yönlük hala qoşulur. Çıxışlıq və yönlük hala C variantı. 24. Qarşı, doğru, əvvəl, qabaq. Məsələn, sənə qarşı gəldi, yönlük haldı. Sənə doğru, yönlük hal. Amma səndən əvvəl, səndən qabaq, çıxışlıq haldı. Yəni, yönlük və çıxışlıq hal Y variantı. 25. Qoşmaların biri yazılışına görə digərlərindən fərqlənir. A, B, C və D variantı şəkilçiləşmiş qoşmadır. Sözü bitişik yazılır. Y variantında ötürü qoşması sözdən ayrı yazılır. Çünki şəkilçiləşmiş qoşma deyil. 26-cı test. Cümlələrin birində ca qoşmadır. Deməli, burada dəryaca, D variantına baxaq. Dəryaca ağlın olsa, yoxsud olsan gülərsilər. Dərya qədər, yəni ağlın olsa, qədərin əvəz etdiyimizə görə bənzətmə müqayisə bildirən qoşmadır. D variantı. 27. Cümlələrin yalnız birində qoşma işlənmişdi. Deməli, bir dəqiqə. May ayının gözəl bir günü idi. Əvvəlcə masabəyi özü, sonra qonaqlar rəqs etməyə başladılar. Tutuq xanım sübh namazını qıldıqdan sonra, baxın, qıldıqdan sonra çıxışlı qala qoşulan sonra qoşması var burada. Zaman mənası bildirir C variantı. 28. Hansı cümlədə qoşma işlənməmişdir? Əvvəlcə onun çatma qaşları, sonra tanış səsi müəllimə kimi isə xatırlatdı. Elə burada ümumiyyətlə qoşmadan istifadə olunmamışdı. Yəni, hansı qoşma var ki? Məsələn, B-də sonra qoşması var, çıxışı qala qoşulub. C-də əvvəl qoşması var, çıxışı qala qoşulub. Y-də yenə sonra, D-də sonra, Y-də yenə sonra qoşmalar var ki, hamısı çıxışı qala qoşulub. 29. Tək hansı cümlədə qoşmadı? Baxın, hansı cümlədə sözə bitişik yazılıbsa, orada qoşma olacaq. Ona görə B variantı. O ağladı bir ana tək. 30. Tək hansı cümlədə qoşmadı? Bu testi sizə buraxıram. 29-cu testdən eynidir.
31. İlə hansı cümlədə qoşma kimi işlənib? Kimi ilə, nə ilə, hara ilə sualına cavab verər? D variantı nümayişçiləri məzmunlu çıxışla sakitləşdirdilər. Nə ilə? Çıxışla. D variantı. 32. Kimi hansı cümlədə qoşma kimi işlənir? Adlıq yerli yaxud da ki yönlük hala qoşularsa qoşma kimi olacaq. Y variantına baxaq. Qoca bir hadisəyə uşaq kimi sevindi. Uşaq kimi adlıq hala qoşulub bənzətmə mənası bildirir. 33. Ca hansı cümlədə qoşmadır? Elə A variantı. Dəvəcə böyümüsən, köşəkcə ağlın yoxdur. Dəvə qədər, qədər nəvəz etdiyimizə görə bənzətmə mənası bildirən qoşmadır. Bənzətmə yaxud da müqayisə. 34. Yenə ca hansı cümlədə qoşmadır? Yaşca ondan kiçik olsa da boyca ondan hündürdür. Burada yəni birgəlik vasitə, alət mənası bildirən qoşma kimi işlənib. Yaşca adlı halda olan sözə qoşulub. 35. Nümunədə nöqtələrin yerinə hansı qoşma yazılmalıdır? Deməli, axı kim yaratdı bu sərhədləri? Kim saldı qəlibə fikri xəyalı? İdrak cığırına düşəndən bəri uyğun gəlir. Çərçivə tanımır, insan kamalı. Mənasına görə heç variantlara baxmadan bəri qoşmasını əlavə edə bilərik. B variantı. 36. Nümunədə nöqtələrin yerinə hansı qoşma yazılmalıdır? Alışıb yandığım illərdən bəri olar. Yəqin ki, burada duyub düşündüyüm bu şeirləri indi öz əlimlə yandırım mı mən? Onda dönmərəm mi həqiqətimdən? Alışıb yandığım illərdən bəri. D variantı. 37. Biri sual işarəsinin yerinə yazıla bilər. Məsafə bildirir, bənzətmə də bildirir. Deməli, məsafə, bənzətmə. Əsas niksəsim işlənir, həmişə ayrı yazılır. Kimin qoşması? Məsələn, evə kimi getdi məsafədir, sənin kimi gözəl bənzətmədir. Kimi həmçinin qeyri-müəyyən əvəzlik kimi işlənir. Məsələn, kimi danışır, kimi susurdu. Həmişə də ayrı yazılır, çünki çəkiləşmiş qoşma deyil. 38. Bir nümunədə qoşma qoşulduğu sözlə birlikdə fərqli cümlə üzvü kimi işlənmişdir. Nəğmələr quş tək uçur. Necə? Feilə aid olduğuna görə zərflikdir. İpək kimi saçlarım var. Necə saçlarım var? İpək kimi burada təyindir. C-yə baxanda artıq cavabımız aydın olacaq. Suyun üzü ayna kimi parıldayırdı. Ayna kimi parıldayırdı sözünə aid olduğuna görə yenə də zərfli olur. Yəni iki zərfli bir təyin tapdıqsa deməli cavabımız da B variantı olur. 39. Hansı cümlədə ca qoşmadır? Sənə heç kim məncə heyran ola bilməz. Yəni mən qədər heyran ola bilməz. Burada məncəni uşaqlar, yəni test işləyənlər yanlışlıqla modal söz kimi də düşünə bilərlər. Lakin virgül işarəsi olmadığına görə biz artıq bunu yəni məncə sözündəki cəni qoşma kimi götürürük qədərlə əvəz etdiyimizə görə. B variantı. Yəni 40-cı test qədər hansı cümlədə qoşmadır? Adlıq, yəli yaxud da ki yönlük halı qoşularsa burada qoşma olacaq. Baxın, B variantı konfransda 10-a qədər məruzə dinləndi. 10 saydı, A yönlük aldı. Ona görə B variantı 41. Qoşmalar ismin təsiri yerlik hallarında olan sözlərə qoşulmur. Qarabağda sözü yerlik haldadır. Deməli, Qarabağda sözünə qoşma işlənə bilməz. Yəni, baxaq görə D variantı. Bəli, Qarabağda sözünə qoşma qoşula bilmir. Yəni, silogizmi işləmək çox asandır. Yəqin ki, bunu işləmək üsulunu bilirsiniz də. İki hökmdən bir nəticə çıxarırıq. 42. Birində qoşmaların mənaca növlərinin qruplaşması səhvə yol verilib. Üçün dair ilə başqa qeyri özgə kimi qədərdə əvvəl qabaq sonra kimi qədər tək. Üçün dair ilə bunlar hərəsi fərqlidir. Üçün səbəb məqsəd bildirir. Dair aidlik bildirir. İlə də birgəlik vasitə alət bildirir. A variantı. 43 qoşma işləmiş cümlədir. Baxın, 2-yə baxın, səhərə dək yata bilmədi. Dək qoşması işlənib. Bir də 4-ə baxın. Bundan başqa nə deyə bilərsən? Bundan başqa, başqa çıxışlı xala qoşulub. 2 və 4. C variantı. 44 qoşmalarla bağlı səhvi göstərin. Qoşma qoşulduğu sözün cümlədəki sintaktik vəzifəsini əsasən dəyişə bilir. Tərəf, doğru, sarı qoşmaları həm omonim, həm sinonim ola bilir. Tək, dək, can qoşmaları qoşulduğu sözə bitişik yazılır. Adlıq və yiyəlik hallarda sözlər əsasən eyni qoşmalarla işlənir. Deməli, 4-də oxumadım. Qədər kimi ca, cən qoşmaları qoşulduğu sözdə ayrı yazılır. Ca və cən bitişik yazılır. Bu səhvdir. 4. Qoşmalar xəbərli şəkildə qəbul edir. Müstəqil xəbər ola bilir. Müstəqil xəbər olmur. Qoşulduğu sözlə bir yerdə xəbər olur. 4 və 6. D variantı səhvdir. Kimi qədər qoşmaları hansı olduğu sözə bitişik qoşulduqda bənzətmə mənası bildirir.
Adama yiyəlik alaq. Məsələn, anam kimi anam qədər gözəl. Ya da deyirəm, sənin kimi sənin qədər gözəl. Adlığa yiyəlik ala qoşuldu. Bir də üç Y variantı. 46. İsmin ən azı iki halına qoşula bilən qoşmaları müəyyəndir. Kimi qoşması? Adlıq, yəlik, yönlük ala qoşuldu. Sonra qədər qoşması. Məsələn, evə qədər, sənin qədər. Yəlik, yönlük ala qoşuldu. 1, 4. İlə qoşması da həm adlıq, həm yəlik ala qoşuldu. 1, 4, 5. 47. Hansı cümlədə qoşma işlənmişdi? Mən dərsimi Ariflə öyrəndim. Kim ilə? Ariflə var burada. Sonra 1, 1 də. Onun dünyaca dərdi var. Yəni, dünya qədər dərdi var. C qoşması var. 1, 3. 48. Hansı cümlədə qoşma işlənmişdi? Deməli, axşam kəndə tərəf yönlük hala qoşulub, tərəf qoşması. Bir də uşaqca da ağlı yoxmur, yəni uşaq qədər, 3 və 4. 49. Hansı nümunələrdə kimi qoşma deyil? Müstəqil şəkildə işlənərsə qoşma deyil. Göydə tərlan kimi uçmağım varmı? Yəni tərlan kimi bənzətmə mənası bildirir. 2-də işlənməyib qoşma kimi. Kimi dostdan gəzdi, kimi yoldaşla. Burada qeyri-müəyyənəməzlikdir 2. Bir də kimi 4-ə baxaq. Kimi mükafatlandırmaq lazımdır? Sualı vəzliyidir 4. Sən kimi çağırırsan? Yenə sualı vəzliyidir 5. 2, 4, 5. 50. Başqa əlavə sözləri qoşmadır hansı cümlələrdə? Çıxışda qalaq qoşulmayanda qoşma olacaq. Təzə gələn şagirddən başqa burada qoşmadır. Əlavə dərslər müstəqil işləndiyinə görə qoşma deyil. 2. Sifətdir burada. 3. Gülsənəm arvad bağından başqa adamlara da pay verərdi. Bağından, yəni başqa adamlara, hansı adamlara? Burada da sifətdir. 3. Bu yerlərdən əlavə bir çox ölkələrdə də olmuş. Yerlərdən əlavə çıxışlı qala qoşulub. Müdürdən əlavə heç kim danışmadı. Çıxışlı qala qoşulduğuna görə burada qoşmadı. 3 ilə, deməli, hansı oldu? 2 ilə 3-də qoşma olmadı. Digərlərində isə qoşma oldu. Yəni, 1, 4, 5. 51. Fərqləndirmiş isə hansı nümunədə qoşmadı? Qaşıqla bal yedim. Nə ilə burada qoşmadı? Dəniz kənarına uşaqlarla getdim. Kimi ilə qoşmadı burada da? Başın sürətlə yanından keçdi. Necə? Bu zərfdir. Qarla yağış yağanda qayğılı çoban. Qar və yağış. Burada bağlayıcıdır. Maşınlar təzə salınan asfalt yolla. Nə ilə yolla? Yəni, hara ilə yolla? Burada qoşmadı. Qoşma kimi 1, 2, 5. 52. Qoşmalar ismin bəzi hallarında olan sözlərə qoşulur. Qoşulduğu sözlərin leksik mənasını dəyişmir. Sadəcə müəyyən məna açıları yaradır, bəli. Qoşulduğu sözləri heç bir məna açıları yaratmır, səhvdir. Bəzi nümunələr əsas, bəziləri köməkçi niksələrini ümumilik təşkil edir. Bu da düzdür. 1 və 4-dür. Həm ayrılıqda, həm qoşulduğu sözlə bir yerdə cümlə üzvü olur. Yox, ancaq qoşulduğu sözlə bir yerdə cümlə üzvü olur. 53. Qoşma işləmiş cümlələri müəyyən edin. Deməli, 4-ə baxaq, 100-dən sonra saydıqlarımı qarışdırdım. 100-dən sonra çıxışlı qala qoşulan qoşma var. Bir də 6-ya baxaq, onlara doğru bir dəstə atlı çapırdı. Onlara doğru istiqamət bildirən qoşmadır. 4 və 6. Baxaq, görə başqa var mı? Hə, bir də 3-ə baxaq, bizə qarşı çıxanları ağıl və məntiqlə susturmalıyıq. Nə ilə məntiqlə? Lə qoşması işlənib. 3, deməli 4, bir də 6. 54. Hansı cümlədə qoşma işlənmişdi? Bir də işlənib, dişlərimlə doğrayım. Nə ilə? Lə qoşması var. 3-ə baxaq. Qoy az sözlərinlə dünya bəzənsin. Nə ilə? Sözlərinlə lə qoşması var. Sonra bir də gülün ətri ilə 5-ci də var. Gülün ətri ilə doldu bütün çayır, bütün çöl. Nə ilə? Ətri ilə yəni. 5 var. 55. Hansı cümlədə qoşma işlənməmişdir deyir. Bəylə bostan əkənin tağı çiynində bitər. Nə il? Kim ilə? Bəylə. Burada işlənib. Qonşular evdən təəccüblə çıxdılar. Çıxdı evdən təəccüblə heyrətlə. Nə tərzdə təəccüblə heyrətlə? Burada zərf bildirir. Qoşma deyil. 2. Bəhramla döyüşə girmək çətindir. Kim ilə? Bəhramla. Burada qoşma var. Kasinusla sinus riyazi termindir. Kasinus və sinus. Burada bağlayıcıdır. 4-də də işlənməyib. Təzə mənzillərlə də maraqlandırırlar. Nə ilə mənzillərlə? Burada artıq lə qoşmadı. 56. Qoşulduğu hallara yaratdığı məna açılarına görə qruplaşdırır. Sarı doğru evə, sarı evə doğru istiqamət bildirir, yönlük hala qoşulur. Mən deyirəm, özünüz uyğunlaşdırın. Qədər, can. Məsələn, evə qədər, evə can. Məsafə mənası bildirir, yönlük hala qoşulur.
A, buna C uyğun gelir. Deməli, sonra qaba, çıxışlı qala qoşulur. Məsələn, səndən sonra, səndən qaba və zaman mənası bildirir. 57. Həm qoşmanın, həm də qoşulduğu sözün fərqli tələffüz edildiyi ifadə. Deməli, C variantı yarpaqla sözü. Yarpaqla deyilir. Yalnız qoşmanın fərqli tələffüz edildiyi ifadə. Atam da atamla deyilir. Yalnız qoşmanın qoşulduğu sözün fərqli tələffüz edildiyi ifadə isə səndən əvvəl. Səndən əvvəl bir də Gəncəyə qədər, Gəncəyə qədər deyilir. Yönlükalı, belə deyək, açıq saitdən bitən sözə qoşulanda, deməli, sözün kökündəki son açıq sait qapalı saitə çevrilirdi. 58, axırıncı testi, bəli, axırıncı testi. 58, qoşmaların işləmə ardıcıllığını müəyyən edin. Zaman mənası bildirir, səbəb mənası bildirir, birgəlik, bənzətmə mənası bildirir. Mən aşağıdakı cümlələrdə bir-bir qoşmaların məna növünü deyəcəm. Ardıcıllığı siz özünüz təyin edirsiniz. Banunun gözləri dəniz suyu kimi mavi idi. Bənzətmə mənası bildirir, suyu kimi, dəniz suyuna bənzədir. 2. Ay batdığına görə buludlar hərəkətsiz görünür. Batdığına görə, yəni batdığı üçün səbəb mənası bildirir. 3. Deməli, qulu da sizinlə yoldaş imiş. Sizinlə, kimi ilə birgəlik mənası bildirir. 4. Pələngi ovlayıb evə qayıdandan sonra qonşular Musa kişinin başına yığıldılar. Qayıdandan sonra nə zaman çıxışda qala qoşulan sonra qoşması. Deməli, qoşmaya aid bütün testləri izah elədim. Ümid edirəm ki, izahım sizin üçün faydalı olar. Bundan sonraki mövzumuz isə bağlayıcı haqqında testlərin izahı olacaq. Cəmi 44 testi. Kanalı izləmədə qalın və dostlarınızla paylaşmağı unutmayın. Növbəti videolarda görüşənə dək, hələlik.